Rusiya işğal etdiyi ərazilərdəki Ukraynalıları deportasiya edir. Təxminən 100 min insan artıq evlərindən minlərlə kilometr uzağa göndərilib. Bu barədə Böyük Britaniyanın Independent qəzeti yazıb. Nəşrin istinad etdiyi rəsmi sənədlərə görə Kreml Donetsk və Lugansk vilayətlərinin sakinlərinin evlərindən köçürülməsi barədə əmr verib. Rusiyanın bu əmri verməkdə məqsədi nədir? Bəs hüquqi baxımından Rusiyanın verdiyi bu qərar nə dərəcədə doğrudur? Daha ətraflı növbəti sujetdə. Rusiya işğal etdiyi ərazilərdəki Ukraynalıları məcburən Sibirə və Şimal Qütüb dairəsinə köçürülməsi ilə bağlı qərar qəbul edib. Qərarda qeyd olunub ki, Ukraynadakı vəziyyəti nəzərə alaraq Rusiya vətəndaşlarının ölkənin subyektləri üzrə bölüşdürülməsini uzlaşdırır və yerli hakimiyyət orqanlarından 96 minə yaxın sakinin qəbulunu təmin etməyi xahiş edir. Kremlin Çeçenistan, İnguşetiya və Dağıstan kimi digər regionlar da daxil olmaqla Sibirə 11398, Uzaq Şərqə 7218, Şimali Qafqaza isə 7023 nəfər göndərməyi planlaşdırdığı vurğulanıb. Ekspertlərin fikrincə, bu, Ukraynalıların yerləşdirilməsindən çox Rusiyanın öz məqsədlərinə xidmət edir. Çünki son illər Çin Rusiyanın şərq ərazilərinə köç edir. O cümlədən Rusiyanın torpaq ərazilərini uzun müddətli icarəyə götürür. Beləliklə də Rusiyanın təbii sərvətləri istismar olunaraq Çinə aparılır. Bunun qarşısını almaq üçün də Rusiya mövcud vəziyyətdən istifadə edərək Ukrayna vətəndaşlarını kütləvi şəkildə şərqə köçürür. Donetsk və Lugansk ərazisindən də Rusiya əsilli Ukrayna vətəndaşlarının həmin ərazilərə köçürülməsi deportasiya siyasəti ilə yanaşı, həm də həmin ərazilərin Rusiyanın nəzarəti altında, Rusiyanın maraqlarına xidmət edərək məskunlaşdırılması siyasətinin tərkib hissəsindən biridir. Burada vacib məqam deportasiyadan daha çox bu insanlardan daha doğrusu istifadə edərək Rusiyanın şərq ərazilərində məskunlaşmanı genişləndirmək və bu ərazilərin Rusiya iqtisadiyyatına, Rusiya dövlətinin maraqlarına xidməti prosesinə cəlb edilməsi, bu prosesdə iştirakçılığının təmin olunmasına nail olmaqdır. Silahlı münaqişə şəraitində işğal olunan ərazinin mülki əhalisinin deportasiya edilməsi Cenevrə konvensiyalarına ziddir. Eyni zamanda 4-cü Cenevrə konvensiyasında qeyd olunur ki, işğal olunmuş ərazinin mülki əhalisi işğalçı tərəfindən hər hansı formada ölkə hüdudlarından kənara və daxilə köçürülməsi beynəlxalq hüquq normalarına ziddir. Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutunda göstərilən müddəa bir mənalı şəkildə beynəlxalq cinayətin tərkibini, müharibə cinayətinin tərkibini yaratdığı üçün məsuliyyət qaçılmazdır. Yəni Rusiya hökuməti tərəfindən, Rusiya siyasi hakimiyyət tərəfindən bu addımın atılmasıyla bağlı sübutlar təqdim olunacaqsa, doğrudan da bu addım atılırsa, o zaman məsuliyyət qaçılmazdır. Zorla deportasiya olunur. Bunun təhlükəsi sual altındadır. Heç bir halda onun təhlükəsindən təmin olunmasında söhbət gedə bilməz. Təbii ki, orada ölənlər də olacaq, yaralananlar da olacaq. Hansısa formada həyatını itirənlər olacaq. Hüquqşünas onu da vurğuladı ki, deportasiya prosesinin qarşısını almaq üçün Ukrayna məsələ ilə bağlı faktları təqdim etməlidir. O cümlədən konvensiyanı imzalayan dövlətlər, Beynəlxalq Hüquq Məhkəməsinin Roma statutunu qəbul edən ölkələr atılan bu addımlara qarşı bir mənalı olaraq mübarizə aparmalı və danışıq yolları ilə həll etməlidirlər.